Bizim gözəl şairimiz Bəhruz Gəncəlinin, Bəhruz Niskilin ona yazdığı şeiri sizlərə çatdırım. Qarşında diz çöküb yalvarıram mən. Ya Rəbbim, aparma Məmməd Arazı. Ağlayır ürəyi yaralı vətən. Ya Rəbbim, aparma Məmməd Arazı. Üləyin göynədir vətən həsrəti. Dağılan, talanan, itən həsrəti. Silməmiş qəlbində bitən həsrəti. Ya Rəbbim, aparma Məmməd Arazı. Vətəni nə də ki üzü gülməyib, qələmi yas tutub sözü gülməyib. Ay Füzuli, şair doğulanda nə üzü gülməyib. Ya Rəbbim, aparma Məmməd Arazı. Bəd xəbər yayıldı Azərbaycana. Yaş döktü oğul, qız, ağbirçə yana. Bir qaranlıq çöktü Azərbaycana. Şeirimizin aylı ayazı getdi. Qırıldı sözünün hökmü nidası. Şairə yas tutdu sənət dünyası. Ahlı analarım Təbriz laylası. Dilimizin araz avazı getdi.